Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Ermənistan hakimiyyəti Azərbaycanın Qarabağ iqtisadi rayonunda yaşayan ermənilər üçün dövlət büdcəsindən əlavə olaraq 20 milyon dollar ayıracaq. Türkistan AS xəbər verir ki, büdcə vəsaitləri hesabına mənzil tikintisi proqramlarının genişləndirilməsi nəzərdə tutulur. Qərar cümə axşamı Nazirlər Kabinetinin iclasında qəbul edilib. Bu vəsait hesabına mənzil tikintisi proqramlarının genişləndirilməsi, eləcə də Qarabağdakı ermənilərin banklar qarşısında ötəliklərinin maliyyələşdirilməsi nəzərdə tutulur. Bundan əvvəl İrəvan 2022-ci il büdcəsinin xərclər proqramı çərçivəsində Xankəndinə təxminən 365 milyon dollar kredit verib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.